Her ne olsan oğul bu dünyada, cəhd elə əvvəl əhli iman ol. Küfr ilə vermə ömrünü ibadə, bir ibadət edən müsəlman ol. Tapmasın yol riya ibadətinə, qoy güvənsin bu xəlq qeyrətinə. Elm ilə parla, cəhl-i zülmətinə, nuru saçmaqda mahitaban ol. Boğ vücudundaki kini, qəzəbi, çün olardır çox afətin səbəbi. İnsana iftixardır ədəbi, sən də səy et, ədəbli insan ol. Ehtiram eylə cümlə məsumə, məhrəm ol binəvayə məhrumə, kömək eylə fəqirə, məzlumə, zalimə, zülmə qarşı düşman ol. Kizbidən qaç ki, çox pis adətdir. Kişinin ziynəti ədalətdir. Bir işin ki, sonu xəcalətdir, o işi görmədən peşiman ol. Kim nə cür ad san qoyub getdi, kimliyindən nişan qoyub getdi. Hərə bir yolda can qoyub getdi, sən həqiqət yolunda qurban ol. Yadda saxla, bu söz olar gərəyin, gərdişindən bu bivəfa fələyin, qönçə tək qana dönsə də ürəyin, gül kimi üzdə şadı xəndan ol. Fani dünyada eşqə düşsən əgər, ağlına nəfsin olmasın rəhbər, almasın ağlını yetən dilbər, zatını yoxla sonra heyran ol. Hazır ol ömrünün xəzan gününə, xeyr əməl topla imtihan gününə, gülmə heç bir kəsin yaman gününə, hər kimin dərdi olsa dərman ol. Mahira çoxdur xəlq içində hələ, yaxşı qiymət verən şirin qəzələ, İndi ki, sən də xamı aldın hələ, xəlqə layiqli bir qəzəlxan oldun.